Marnelo rayonunda Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin mövludu günü, eyni zamanda Vəhdət həftəsi, eləcə də İmam Cəfər Sadiq aleyhissalamın təvəllüdü münasibəti ilə bayram tədbiri keçirilib. Tədbirdə Gürcüstan Müsəlmanlar İdarəsinin Şeyxi Hacı Ramin İgidov, Şərqi Gürcüstan üzrə Müfti Hacı Yasin Əliyev, bölgədə fəaliyyət göstərən din xadimləri, eyni zamanda Kvemo Kartli qubernatoru Şota Rexfiyaşvili, millət vəkilləri Ruslan Hacıyev və Tamaz Naveryani, eləcə də digər rəsmi şəxslər iştirak ediblər. Qurani Kərimin tilavəti ilə başlayan mərasimdə Həzrəti Peyğəmbərin haqqında çıxışlar olunub. Tədbirdə çıxış edən Gürcüstan Müsəlmanları İdarəsinin Şeyxi Hacı Ramin İgidov təbrik və salamlarını çatdırdıqdan sonra İslam Peyğəmbərinin ümməti hesab olunan müsəlmanların vəzifələrindən, bu gün dünyada müsəlmanların vəziyyətindən, eləcə də ümmətin üzərinə düşən məsuliyyətlərdən danışıb. Daha sonra digər çıxış edən natiqlər isə ölkəmizdə yaşayan xristiyan və müsəlmanların tarix boyu barışıq və dostluq şəraitində yaşadıqlarını bildiriblər. Bir çox ölkələrə nümunə olan bu halın bundan sonra da davam edəcəyini vurğulayıblar. Çıxışlarda o da bildirilib ki, ölkəmizdə bugün bütün dini nümayəndələrinə eyni cür şərait yaradılıb. İnsanlar azad şəkildə dini ayinlərini yerinə yetirib ibadətlərini edirlər. Bismillahirrahmanirrahim. Bu günlərin İslam aləmində 3 əlamətlər gün qeyd olunmaqdadır. Belə ki, alimlərə rəhmət olan insanların ən şərəflisi və peyğəmbərlərin sonuncusu Həzrəti Muhammed peyğəmbərin doğum gününə təsadüf edir və eyni zamanda İmam Əsəmasının 6-cı parlaq olduğu İmam Sadiq əleyhissalamın doğum günüdür və bu bir həftə ərzində olan müddət İslam aləmində Vəhdət həftəsi kimi tanınmaqdadır. Və dünyanın bir çox yerlərində olduğu kimi ölkəmizdə də bir çox şəhərlərdə Gürcüstan Müsəlmanları İdarəsi tərəfindən belə bayram mərasimləri qeyd olunur və bu keçirilən mərasimlərdə Peyğəmbərimizin həyatı və insanlar üçün örnək olan tərəfləri və eyni zamanda onun müsəlmanları olan nəsihətləri söylənilir. Biz güman edirik ki, belə mərasimlər əgər nə qədər çox keçirlərsə də, o zaman dinimizdən uzaq düşmüş insanlarımız Həzrəti Peyğəmbərimiz və onun kətirdiyi İslam dini və Quran-ı Kərim haqqında ətraflı məlumat ala bilərlər. Bismillahirrahmanirrahim. Əlbəttə mən bu gün gözəl, möhtəşəm gün münasibəti ilə, yəni uca Rəbbimizin son elçisi Məhəmməd sallallahu əleyhi və səlləmin doğum günü münasibəti ilə bütün dünya müsəlmanlarını təbrik edirəm. Bu gün ümumiyyətcə Gürcüstanımızda çox gözəl bir adət şəklini alıb. Digər bayramlarda olduğu kimi Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləmin də doğum günü münasibəti ilə bütün məntəqələrimizdə, yəni Kvimakartildə, Qaxetidə, Azara bölgəsində demək olar ki, hər bir məntəqədə bu bayram münasibəti ilə müsəlman qardaşlarımızdan bir araya gəlirik, bir-birimizə təbriklər deyirik və eyni zamanda bütün dünya müsəlmanlarını Peyğəmbər əleyhissalamın doğum günü münasibəti ilə təbrik edirik və eyni zamanda bildiyiniz kimi uzun illərdir ki, Vəhdət həftəsi deyə belə bir qərar qəbul eləmişik. Təbii ki, bunun əvvəli İran İslam Respublikasına dayanıb və o həmin Vəhdət həftəsini biz də ölkəmizdə qeyd edirik və bunu gələcək nəslə çatdırmaq istəyirik ki, doğrudan da həm Peyğəmbər əleyhissalamın doğum günü münasibəti ilə həm vəhdətimizin daha geniş, daha möhkəm olması üçün bunu hər bir zaman qeyd eləməyi gələcək nəsillə görsün, onlar da qeyd eləsin və vəhdətimiz, birliyimiz pozulmasın inşallah. Sonda qonaqlara idarənin son 5 ildə gördüyü işlər haqqında məlumatlar verilib. Mərasim iştirakçılarına poster və jurnallar hədiyyə olunub. Mərasimi Nuri Taha İlahi Nəğmələr qrupu ilahilərlə davam etdirib. Salavat, salavat, ala Muhammed.